Xahiş edirəm, Mehriban xanımdan, İlham Əliyevdən, xahiş edirəm, bizə kömək edin. Biz qalmışıq, bu heç zaman ailəyik. Heç nə eləyə bilmirik, xahiş edirəm, imkan varsa bizə bir gün ağlayın. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdən mən Şam Emin sizinləyəm. Qonağım isə Binəqədi rayonu 1-ci mədən 9-cu korpusda uzun illərdir ailəlikcə sənətsiz yaşayan Fərhad Dünyamaliyev və onun ailəsidir. Fərhad bəyin ailəsinin çox ciddi problemləri var. Uzun illərdir sənətsiz yaşayırlar. Bu problemləri onların öz dilindən eşitmək istəyirik. Fərhad bəy, nə vaxtdan sənətsiz yaşayırsınız? 99-dan. 99-dan buradayam. Bax, uşaq deyə şəkər xəstəlidir, tutubdur. Allah olsa, dil küsuru var, məktəbə getmirlər. Özümə iş vermirlər, iş yoxdur. Bax, qalmışam beləncinə. Xahiş edirəm, bir yol göstərsinlər, bir gün ağlasınlar. Nə deyə bilərəm, nə bilim. Bu müddət ərzində 99-cu ildən bəri hansı qurumlara müraciət etmişsiniz ki, sizə sənəd versinlər? Asan xidmətə getmişəm. Asan xidmətə getdim, kağızlara hamısını mənə azıb 2 il kağızların üstündə işləmişəm. Apardım, verdim, orada dedim, mən 10 manat 20 köpüyü ödədim Sumqayıtda. Dedilər, gəlin 3 gün sonra sənədləri götürərsiniz. Biz də getdik 3 gün sonra, bizim o qız elə ki, solda pasportu verən insan yox idi. Dedi, gedib məcburiyyətə. Oran böyük gəldi, dedi qardaş, məlum, ta üzrü sayın, sizə bu sənət verə bilməliyik. O öyle ondan bəri, sən qalmış gənə beləsinə. Siz ümumiyyətlə hansı rayondan gəlmişsiniz? Nə vaxtdan burada məskunlaşmışsınız? Biz Fakraldan, Gürcəndən gəlmişik. 99-dan Bakıdayıq. Evliyiz, 2003-dən evliyəm. 2003-dən yoldaşım gəlibdir, 99-dan mən buradayım. Bizim vaxtımızda dedi ki, kosmos söhbəti yox idi, sənət söhbəti yox idi. Betəqan giyib gəlmək olurdu. O gələn, bu gələn. Biraz kəsibçilik oldu, gelə bilmədi, ilənmədi, qaldıq filansına. Heç bu müddət ərzində Gürcistanla sərhədli keçməmsiniz? Xeyr, 2003-də keçmişəm, o da evlənmək üçün üzr istəyirəm. Vəssalam. Yoldaşınız necə? Onun sənətləri nə yerdədir? Mən bildiyim qədər Sumqayıt şəhərində yaşayıbdır. O barədə nə deyə bilərsiniz, xanım? Qeydiyyatımız olubdur bizim Sumqayıt şəhərində. Qardaşım gedib əsgəriyə, vəsiqəsini götürübdür. Dedilər, siz də ala bilərsiniz. Yəni, burada qeydiyyatınız var. Getdi, xalam bizə elə bir üstündən dedi ki, atmışam da sizi, qeydiyyatdan çıxartmışam. Getdi Sumqayıt məhkəməsinə, oradan da bizdən pul istədilər. Xalanız sizi qəyyumluğa götürmüşdü, yoxsa? Qəyyumluğa vermişdi, anamın adından elə bir xalanın üstündə qəyyumluğa vermişdi, 3 dənə evlad. Ananız rəhmətə getmişdi, elə mi? 5 yaşında mən olarkən rəhmətə Hazırda uşaqlarınız dediniz ki, heç bir yerdə təhsil almır. Yəni, müraciət etmişsiniz mi hansısa məktəbə ki, uşaqlar təhsil alsınlar? Burada qaçqınlar məktəbi var. Demişik, deyiblər sənədsiz almır. Metrikası olsun, metrikada evdə oxular. Yəni, uşağın üçü də evdə dünyaya gəlir? Bunun xəstəxanada var kağızı, onlar da deyil, vəsiqəni gətir, gəl götür, yoxsa belə vermir. Havaq vəsiqəni gələrsiniz, doğum kağızı götürərsiniz, bunların yoxdur. Fərhad bəy, dediniz ki, oğlum şəkər xəstəsidir, böyük oğlunuz vəziyyəti də ağırdır. Bəs belə sənətsiz olduğunuz halda hansısa xəstəxanaya necə müraciət edirsiniz? Bax, uşaq elə bil ki, harca bir 2 ay bundan qabaq komaya düşdü. Getirsən öz xəstəxanasına, bizim uşağı orada götürdülər, uzatdılar, ağzına o şeyə saldılar, kisalotu. Dedilər, sənət dedi, sənət yoxdur. Bizi çıxardılar, oradan qoyladılar. Baxmadılar bu işə. Sonra gəldik. Qara-qarayıqda 6 sarı xəstəxanada yaşaq yatdı. Orada sənət istədilər, onlar da bir əksikmasına gətirdik, sənət yoxlarına gətirək. Orada şuan 5 gün sonra mənimizə verdə geyə gəsik gəldik. Və salam, qalmış belə bir. 35 mata bunu alıram, 16 mata bunu alıram, 21 mata bunu alıram, 50 mata bunu alıram. Hər ayda nə qədər xərcini çıxır oğlumuza? 240 mat, 250 mat, bax belə çıxır. Bunu qarşılamaq, bunun xərci ödəmək imkanınız varmı? Xeyr, məsələn, dəmir yığan adamam. Deyək, gün olmadı, 15 mə qazanan adamam. Deyək, şəhərsində görürsünüz. Qazana bilmirəm, xeyr, ancaq bunu dərmanla. Başqa bir yolum yoxdur, neyini? Xahiş edirəm, mənə bir əlac eləsinlər, kömək eləsinlər. Aidiyyəti qurumlara bu barədə nə demək istəyərsiniz? Sözümüz, müraciətiniz kimə müraciət etmək istəyirsiniz ki, sizə sənətlə təmin etsinlər? Mehriban xanım Əliyeva, sizdən xahiş edirəm bir ana kimi, bizə kömək edin, bizim ailəmizə kömək edin siz.
Mənim uşaq, oğlum şəkər xəstəsidir, elə bir iğnə dərmanı pulsuz gəlməlidir. Biz hamısına onun pul veririk. Elə gün o yoldaşın malını satır, gəlir, gedir 5-10 kilo dəmir yığır, gətir hamısını dərmanlara verir, çörək pulsuz otururuq. Oğlum, sən danışmaq istəyirsən mi bala? Sən məktəbə heç getməmsən, oxumaq, yazmaq bilirsən mi? Yox. Sadəcə dəhşət. Sən qızım məktəbə heç getməmsən, heç nə bilmirsən? Yox. Bəs qonşunun uşaqları məktəbə gedi, oxumağa gedi, bunlar sizə necə təsir edir? Oxumaq istəyirsən mi qızım? Bu barədə bir təhsil nazirliyinə sözümüz var ki, bu uşaqların oxumasıyla bağlı bir tədbir görsünlər. Binəqədi rayon təhsil şöbəsinə bir sözümüz var mı? Ne deyək, xahiş edeyim. İmkan varsa bizə bir gün alasınlar. Xahiş edeyim, bizim sənət işinə baxsınlar. Görək, neyin edeyim? Deyim, mənim uşaqlarım böyük, bunların evlənməyi var, getməyi var. Bax, qalmışam beləsinə, neyin edeyim, nağarım, hara gedirəm, iş vermirlər. Onları zülümlə yekətdim, hər məktəb arasında, hamı məktəb batırılma gidəndə ağlayırdılar. İndi də bu. Yaşı düşür artıq bunu birinci ilə getməyə. İndi gedən gələn dana baxır ki, mən də məktəbə getmək istəyirəm. Sən də məktəbə getmək istəyirsən mi balaca? Xahiş edirəm, bizə bir gün alasınlar. Nə deyim? Bax, sənəsiniz yoxdur, qalmışıq burada. Ya ora, ya bura, dəxil yoxdur, bax. Bax, bilməm ki. Bizə bir gün alasınlar. Ölkə başçısına bir sözünüz var mı? Bəlkə sizin dərdiniz ölkə başçısı bir kömək ilə. Xahiş edirik, yalvarırıq, bizim ailəyə kömək eləyəsin, uşaqlarımız sənətini alıb, ev, eşi, heç nə istəmirik. Bir dənə bizim sənət işimizi həll eləyəsin, balalarımız sənətini verəsin. Artıq xəstəxanalar da götürmür, sənətsiz götürmürlər. 5 dənə xəstəxana, uşağım əlimdə komada 5 dənə xəstəxana dəyişmişik. Axırda xahiş ilə, yalvarmaqla götürürlər, artıq görürlər uşaq əldən gedir. Bu zəhərlənmişdir, bunu apardı, bunu götürmədilər. Götürmədilər. Götmədilər, əlimizə verdilər, geri gəldik. Gəldi, özümüz burada qonşuyla məsələsə var. Sistem qoydu, Azər həmən qarşısını aldı. Belə şey olar, birimizin başımız ağrı gedə bilmirik, dişimiz ağrı gedə bilmirik. Ancaq sənət söhbət edir. Gedirəm, əlimdə iğnə almağa sentraldan, orada saxlayırlar ki, sənət göstərin. Deyirəm, sənətimiz yoxdur, deyirlər, onda yaxınlaşın hansısa polis sənədinə. Deyirəm ki, unsilin almağa gedirəm də, bəs uşaq bundan durur, təzdən yalvar yapış, bizi buraxırlar. Artıq qapıdan çölə də çıxa bilmirik sənətsiz. Xahiş edirik, yalvarırıq, bizim ailəyə kömək eləyəsiniz. Siz dediniz ki, Gürcistandan gəlmişik. Bu barədə Azərbaycanda Gürcistanın səfirliyinə müraciət etmişsiniz mi? Xeyr, etməm. Getmiş ki, bizə rusca bilmirəm. Getdim elə, sifətinə baxdım, geri qayıtdım. Nə deyim, tanımıram, rusca bilmirəm. Təsirim yoxdur, oxuya bilmirəm, nə deyim. Bir yandan gedəm ki, böyüm də yoxdur, gedəm mənə bir böyüklük eləyəm. Yoxdur, qalmışam beləsinə. Siz Gürcistan səfirliyinə müraciət etmişsiniz mi xanım? Etmişik. Oradan Gürcistanın arayış istəyiblər. Arayış da gəlib, oradan yazılıb ki, bura vətəndaşı sayılıb. 95-ci ildən burada olmuşam mən. 95-ci ildən burada qayılmıqda olmuşam. Sonra elə bir 2 illik atam gəldi mənə apardı. 2 ildən sonra yenə bura Azərbaycan elə bir gəlin verdi. Gəldim ki, müştərə geri gəldim. O da dedi ki, sən ora vətəndaşı sayılmırsan. Oradan gələn arayış da elə yazıldı. Sən buradan vəsiqə ala bilərsən. Azərbaycandan yəni? Hə, Azərbaycan vətəndaşı ola bilərsən. Mənə deyilər ki, yaz inan ki, oradan imtina edirsən. Onsuz da orada səni qəbul eləmir. Mən də qol çəkdim, imtina elədim. Getdim asan xidmətdən də şəkil çəkdilər, qan analizi. Pul ödədik ki, vəsiqə götürsün 3 günə. O da getdi, alınmadı. O qız oradan yox oldu. Da bilmədi, hara getdi. Deyilər, səhv oxunub nəsə. Yalnız gecə deyilər, səhv oxunub. Sənətlərimizi özümüzə verdilər, geri göndərdilər. Son başqa sözünüz varsa buyura bilərsiniz. Xahiş edirik, Mehriban xanımdan, İlham Əliyevdən, xahiş edirik, bizə kömək edin. Biz qalmışıq, bu adı heç zaman ailəyik. Heç nə eləyə bilmirik, xahiş edirik. İmkan varsa bizə bir gün ağlayın. Biz də balamızı böyütmək istəyirik, biz də balamıza nəsə bir iş tutub qoşmaq istəyirik. Bax, qalmışıq beləncəsinə, nə xəstəxana götürür, nə məktəb götürür, heç nə bizə yaxın qoymur. Evdən sonra çıxa bilmirik. Oldu inşallah, Allah özü kömək olsun.